Bakıya yeni 100 ambulans gətirilib. Nəqliyyat vasitələrinin bir çox özellikleri var. Xüsusən rentgen qurğusu və yeni doğulanlar üçün küvəz yerləşdirilib. Müasir tibbin tələblərinə cavab verən bu maşınlar İtaliya istehsalıdır. Alınan 100 ədəd ambulansın hər biri çevikliyi, genişliyi və içərisində yaradılan şəraiti ilə əvvəlkilərdən fərqlənir. Müasir tibbi avadanlıqlarla təmin olunmuş avtomobillərdəki özelliklerden biri də məhz ambulansın tərkibində rentgen aparatının olmasıdır ki, artıq təcili tibbi yardımı evə çağıran xəstə rentgen müayinəsi üçün xəstəxanaya getmək məcburiyyətində qalmayacaq. Yalnız təyinatı üzrə çağırışlara göndəriləcək maşınlar da alınıb. Məsələn, psixoloji problemi olan və ətraf üçün təhlükə yaradan xəstələr xüsusi avadanlıqlarla təchiz olunan ambulansla xəstəxanaya aparılacaq. Psixi pozğunluqları olan xəstələr üçün nəzərdə tutulmuş ambulanslarda belə xüsusi ara kəsmələr olur ki, hansı ki xəstə məhz bu hissədə əyləşir, həkimlər isə ara kəsmənin digər hissəsində. Onu da qeyd edeyim ki, xəstələr həkimlər olan hissəyə keçə bilmir, amma həkimlər xəstə olan hissəyə rahatlıqla keçə bilir. Təcili tibbi yardıma ehtiyacı olan yeni doğulanlar da nəzərə alınıb. Bu isə yeni doğulmuş körpələr üçün nəzərdə tutulan ambulanslardır ki, hansı ki hər birinin içərisində belə küvəzlər var. Yeni təcili tibbi yardım avtomobil cihazı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən alınmışdır. Bunlardan 66-sı sadə diferensiyallı, 3-ü psixiatrik, 20-si reanimobil, 1-i portativ rentgen aparatlı, 10-u isə perinatal küvezlidir. Reanimobillərdə nəzarət monitoru, elektrokardioqraf, süni tənəffüs və ventilyasiya cihazı, eyni zamanda oksimetr və digər reanimasyon şəraitdə vətəndaşlara lazım ola biləcək avadanlıqlarla təchiz olunub. O ki qaldı yeni ambulansların nə zaman və hansı rayonlar üzrə çağırışlara çıxacağına agentlik rəsmisi bildirdi ki, buna nəqliyyat vasitələrinin xidmət bölgüsünü həyata keçirən tibbi ərazi bölmələrini idarə etmə birliyi qərar verəcək. Məlumat üçün onu da bildirək ki, icbari tibbi sığortanın tətbiqindən indiyədək bu ambulanslar da daxil olmaqla ölkəyə 349 təcili yardım maşını idxal edilib. Gülnar Ələmdar qızı, Manaf Əzizli, ARB xəbər.